Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün yenə Kartul Rogoç Meoreana 2018-ci ildə işlədilən testin devamını gözdən keçirəcək. Bugünkü gözdən keçirəcəyimiz dördüncü hissədir, Propecyon litsoduna. Və burada 25-ci sualdır. 25-ci sualda gördüyünüz kimi tekstdir burada. Biz tekstin içindən səhifləri çıxartacağız. Başlığında da zaten oxuyuruq. Tekst şidaş və buluya ortografiyoli, morfologiyori da sintaksuri şetdomebi, strikonşi araumetes ertisa, yani bir strikonda, bir xatta sadece bir seyf var. Zog strikonşi da şu buluya şetdoma, bazı strikonda seyf var, zog şiara bazısında yoktur. Strikone biz kastırı, motemul xazebze, da zeret story pormebi, da strikonları yani xətlərin önündə olan, bax bu xətlərdə 1-2 gördüyünüz kimi nömrələnib xətlər. Burada biz tapdığımız səhifi çıxardacaq. Əgər səhif yoxdursa strikonda, onda normal olaraq bax bu işarəni qoyuruq buraya ki, yəni səhif yoxdur. Gördüyünüz kimi nümunə də zaten verilibdir. Burada birinci strikonu oxuyuruq. Zemusvaneti sopeli çajaşi, zvistonidan oryatas oras metrze mdebariyops. Ak titkimiz uçfleladaris, anu gördüğünüz gibi birinci de strikonda seyf yoktu, o yüzden bu işareni koyduk. İkinci de uçfleladaris, şenar çüne bulin, şu asa ukune bir soplis, iyer sahi. İyer sahi sözü elbette ki xetle, tireyle yazılmır. Bu birlikte yazılır. Gördüğünüz gibi seyfi çıxardıvdı ve burada yazıvdı iyer sahi birlikte. Gəlin, indi biz devam edelim bu tekstin devamını ve seyfleri tabaq çıxardıq. Atas sıxras otxumuzda tekst mədzəz, UNESCO-m çajajs msoplio memkvidreobis cegli statusi miyanica. Romelsat dğemdə inarçunebs. Bu bizim birinci strikonidi və bu strikonidə heç bir səhv yoxdur gördüyünüz kimi. İstəyirsənizə bir daha da oxuyaq. Atas sıxras, buradan oxuyuram çünki nöqtə burada qoyulubdur. Atas sıxras otxumuzda tekst mədzəz, UNESCO-m çajajs Msoplio memkvidreobis cegli statusi miyanica, romelsats dğemde inarçunebs. Birinci de heç bir səhv yoxdur, onun için bax bu işarədən qoyacaq buraya, bu ptiçka işarəsindən. Davam eləyək. Sitqoy çajaşi svanurad çxenebis sadqoms nişnavs. Qadmoçemiz tanaxmat. Tanaxmat yox. Bu tanaxmadı olmaq lazımdır. Tıyla bitmir bu söz, dıyla bitir. Yani qadmoçemiz tanaxmad, demeli bu səhifdir. Biz bu sözü çıxardacaq buraya. İkinci xəttin önüne yazacağız. Tanaxmad, dı hərfi ilə bitəcək. Uşqulşi, stumrobisaz, tamar mepis amala, çıxenebs, soret amad gilaz açerebda. Soplis saxelic. Bu bizim üçüncü strikonidir. Bir daha oxuyaq. Uşqulşi, stumrobisaz, Tamar mepis amala çıxenebs soret am adgilas açerebda. Soplis saxelic. Gördüğünüz gibi burada da heç bir səhv yoxdur. Yani üçüncü xətdə biz buraya yenə ptiçka koyacağız. Çünkü heç bir səhv yoxdur. Davam eləyək. Buradan davam eləyək. Çünkü nöqtə burada koyulubdur. Soplis saxelic. Akidan momdinareyops. Akidan yox. Buradan gürcücə akedandır. Yani bu i hərfi yox. E hərfi olacaq. Akedan Mom dinare yok. Demeli biz bu akidan sözünü düzeldik. Dördüncü strikonidir bu artık. Dördüncü xəttin önüne yazacağız. Akedan. Çünkü bunun düzgün forması akedan olacaktı. Devam eləyək. Çajaşis arkitekturuli kompleksi aertiyanebs ramdenime ucveles nagebobas. Mat şoris aris çameti koşki da otze meti saçxovrebeli saxlebi. Saxlebi, rəqəm, bəli, burada 20 yazılıbdı, 20 yaşayış evi. 20 gürcü dilində həmişə rəqəm birdən çox olsa da, heç vaxt rəqəmdən sonra olan isim cəmdə olmur. Yəni, oçi saxlebi demirik, oçi saxli deyirik ya da oçi saçxovrebeli saxli. Ona görə də burada saxlebi yox, saxli olacaq bu. Yəni, olacaq oçze medi saçxovrebeli saxli. Cəmdə yox, təkdə. Devam eləyək oxumağa. Sopeltan ertertm taze dgaz metormete meçamete saukuneebşi agebuli çixe. Romelic şestgeba. Şestgeba yox. Şedgeba ibarətdir deyəndə. Şedgeba. S hərfi burada artıqdır. Yəni bu sözü çıxardırıq altıda.
ve yazarak şedgeba kviz galavnisa da sami koşkisagan. Ori mattagani. Mattagani bu seftir. Mat gani olmak lazımdı. Çünkü mat evezliği hallanmır. Yani hallanında şekilci almır. Mattagani olmur. Mat normal olarak gani şekilcisini alacak. Matgan, matgani yani ela olur bu. Burada da elbette ki bu ta ortada bu artıktı. Yani bunu biz düzelce yazacak matgani. Demeli bunu çıkardık 7. strikoniye buraya yazak matgani. Devam edelim. Ori matgani bunu düzelttik. Dres sana hevroda dangreuli. Holo erti titkimiz birvandel sahit. Sahit mokmedebiti burunvadadır. Bildiğiniz gibi mokmedebiti burunvan işaresi it. Ve biz bilirik ki mokmedebiti burunvada hallandırdığımız isimin önündeki söz bu zerf olacaktı, bu sıfat olacaktı. Buna hiçbir şey olmuyor. Yok mu? Yani birvandel sahit yok. Bu birvandeli sahit olmalı lazımdı. Birvandeli sahit. Demeli burada bu birvandel sözünü biz çıxardırıq 8. strikonidə artıq. 8. strikonun önüne ve yazırıq birvandeli sahit aris şemonahuli. Zvela dğvela aset koşks saimedo tavşe saparis danişnuleba konda. Tavşesapari sözünü natesaubiti burun vada hallandırında. Çünkü bu natesaubiti burun vada şekilcisini alıp is şekilcisini. Natesaubiti burun vada biz bilirik ki sözlerin hansı ki ar, el bu şekillerle biten sözleri biz bilirik ki natesaubiti burun vada hallandığında bu r harfinden önceki sait düşür. Yani tavşesapari ari ile bitir yok mu? Bunun atisobiti de biz hallandıranda r harfinden önceki sait düşecek. Yani olacak tavşe sap ris. Tavşe sap ris. Tavşe saparis yok. Tavşe sapris. Demeli 9. strikonide bu söz seyfti. Tavşe saparis yok. Çünkü natisobiti burunvada biz bunu hallandıranda olur. Tavşe sapris. Ve bunu düzeldirik ve çıxardırıq buraya 9. strikonun önüne yazırıq. Devam edelim. Demel tavşe sapristan işinule bak konda. Amcamat zemo suan etşi intensiurat mimdinare yops sare stavratio samuşaobi. Radgan droulat gan xorciyeldes çayaşes rehabilitasiya. Radgan ancak demekti. Radganı biz burada işletmedik. Cümlenin birinci hissesinde dediğimiz şey cümlenin ikinci hissesinde səbəbini açıqlayırıqsa, onda rom birləşdiricisi ilə birləşdirə bilərik ya da rata ilə birləşdirə bilərik. Çünki de, nə deyir birinci səsində? Amjamad zemosvan etşi intensiurad mümdünəri öp sarest avrasiya samış abi. Yəni deyir, indi hal-hazırda zemosvan eti də sarest avrasiya işləri olur yox mu? Yəni bu köhnələri istəyirlər sarestavratio eləsinlər özlərinə. Və ikinci hissədə deyir, Drolat qanxorçiyeldə çayışız rehabilitasiya ki zamanında, yəni gec olmadan rehabilitasiyanı bitirsinlər, yox mu? Radqan o zaman işlədə bilər ki, nə zaman ki cümlənin birinci hissəsini, ikinci hissə əksini deyirsə. Burada bu ikinci cümlənin ikinci hissəsi birinci hissənin əksini demir. Əksinə birinci hissədə olanın səbəbini deyir. Deməli, restorasiya işlərini intensiv halda bu dəqiqə olur ki, yəni zamanı gecə olmadan bitirsinlər, yox mu bunu? Onun üçün belə cümləni biz birinci və ikinci hissəsini bir-birinə birləşdiririk. Rom birləşdiricisi ilə ya da rata birləşdiricisi ilə. Yəni deməli, buraya radqan sözünün yerinə rom ya da rata ikisindən birisini yaza bilərik. 10-cu strikonidə radqan sözü səhifdir, bunun yerinə rom və ya rata yaza bilərik. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugün biz 2018-ci ildə Cartuli Rogers Memory ENA testində işlədilən testin 4-cü hissəsini gözdən keçirdik. Propesiulit soduna 4-cü hissədəki 25-ci testi hansındakı tekst idi və bu tekstin içindəki səhifləri tapmağımız lazım idi. Və biz tapdıq, səhiflərimizi çıxartdıq. Ümid edirəm ki, bu video hər biriniz üçün faydalı olar. Bu videoların əlbəttə ki davamı gələcək. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın.